vətəndaşı ilə Ramin adlı şəxslə WhatsApp vasitəsilə tanış oldum. Tanış olandan sonra bir neçə mənə şəkil atırdı. Gedirdim kakos patı götürürdüm. Götürəndən sonra gətirib gəlirdim evə. 2-3 yerə bölürdüm. 2-3 yerə böləndən sonra onun dediyi yerlərə aparıb atırdım. Atandan sonra şəkilini çəkib atırdım ona. Hər zəfəsində də 200 manat pul verirdi mənə. Özümdən narkotik sifarişi olduğuma görə etdiyim əməldən də 5 manat.